özelliği ve qonaqpərvərliyi ilə dillərə dastan gözəl gəncəm, insanları ilə düşmən qarşısında mərd mərdanə duran qəhrəman şəhərim. Bugün sənin evinə qonaq gəlmişik. İstər ifasında, istərsə də hər sözündə, əməlində vətəninə bağlı olan əməkdar artist Abbas Bağırovun evindən salam deyəcək sizə. O Abbas ki, vətən yaxşıdır deyib, qəhrəman Xudayarın ifasını ayaq üstə qarşılayıb, gözləri dolaraq oxu qardaş deyən əməkdar artist. Oxu qardaşım, oxu. Şair sorma vətən, nə də yaxşıdır, adı gəncə könüm, dastana döndü, dastana döndü. Verilişimizi kövrək notlarla başlamaq istəməzdik, amma qəhrəman şəhərimiz Gəncəyə gəldiksə, bu sözləri də qeyd etməsək olmazdı deyə düşünürük. Amma bax bu qəhrəman şəhər başına nə gəlirsə gəlsin, heç vaxt pozitivliyini itirmədi. Öz sakinləri ilə həyata gülərək baxdı. Hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılar. Bu günləri biz sizi qədim Gəncəmizdən salamlayırıq. Bu günləri evdəkilərə salam verilişi sizi dəyərli sənətkarımız Abbas Bağırovun evindən, ailəsindən sizi salamlayacaq. Gedək görək bizi gəncəlilər necə qarşılayacaq. Getdik. Hoş gördük. Hoş gördük. Siz gələsiniz. Çox sağ ol. Məşhurlar nə üstündə mərcə girdilər? Mən utsam, Əli bizə harda istəyir qonaqlıq verə bilər. Əgər Əli utsa, tozda olacaq qonaq. Evdəkilərə salamın aparıcısı Abbas olsaydı necə olardı? Hər əl öz işi var. Xahiş edirəm, siz də bacarısınız. Bilirəm ki, oxumusunuz. Nərd oyununda kim qalib oldu? Oyunda kim uduzdu, kim uddu? Sevilən qonaqlar, canlı ifalar. Hikməti. Hacı kətdən ən belə, göy gölə gəl, göy gölə. Və xoş söhbətlərlə evdəkilərə salam. Xoş gəldik. Dedim ki, sən bizi... Çox sağ ol. Operatorum da gəl. Dedim ki, sən bizi Bakıda qarşılaya bilmirsən, Abbas. Biz duraq gələk Gəncəyə. Nə vaxt baxıram Gəncədəsən? Adam harda olar? Gəncədə. Necəsən? Vəziyyət necədir? İstirahat edə bilirsən? Bildiyiniz kimi pandemiyada Gəncədə yaşayırdım, Gəncədə qalırdım. Hətta müharibə olan dövrdə də. Burada mənim üçün çox rahatdır. Hoş gəlmişsiniz. Çox sağ ol. Həmişə siz gələsiniz. İkinci dəfədir bizi evində qəbul edirsən. Gəlirsiniz. Gəncəyə gələsən, qonaqpərvərlik görməyəsən, bu qeyri-mümkündür. Gözəl Gəncənin o pür rəngi çayından içəcək, paxlavasından yiyəcək. Kətəsindən yiyəcək. Kətəsindən, bəli. Amma mən istəyərdim hələ ki, bizim bu hava şəraiti bizə imkan verdiyi üçün biz ilk öncə qonaqlarımız da artıb. Yoldadır, biz onlara qoşulaq, hamımız bir yerdə Hacı kənti gedək. Xoşbeşdən sonra qonaqpərvərliyimi göstərməliyəm deyən Abbas Bağırov, heç içəri girməyə əziyyət çəkməyin, qonaqlarımızı da götürüb sizə bu gözəl yurdun səfalı yerini göstərəcəm dedi. Biz də ev sahibinin sözündən çıxmadan yolçu yolda gərək dedik. Hacı kəndə çatar-çatmaz, təmiz havadan udub, gözəlliyin fərqinə varmaq istəyirdik ki, sənətçi gəzintimizə başlamazdan əvvəl mən bir şeyə aydınlıq gətirmək istəyirəm dedi və aydınlıq da gətirdi. Mənim biraz geyinmə çox da fikir verməyin. Mən istədim əslində... Əslində siz uyğun gəl, həhəz yox. Dedim ki, həmi verilişin özü... Sərbəstlik tələb edir. Burada ciddiyyət yoxdur. Biz bugünləri tam sərbəst, gözəl istirahat edəcəyik, oxuyacaq. Sənətə gəldiyi vaxtdan ifasında, sözündə, hərəkətində hər şeyin yerini bilən, tamaşaçısına hər zaman hörmətlə yanaşan əməkdar artist bir daha öz mədəniyyətini göstərərək tamaşaçılarına olan hörmətini sübut etdi. Mənim qonaqlarım sizsiniz və məni və mənim ailəmə çox yaxın və doğma olan bu iki gözəl sənətkardır. Xoş gəlmişsiniz.
tamaşaçılar bizim bir yerdə indi bəziləri toylarda, eşənliklərində, efirlərdə görüblər də bərabər nəğmə deməyimizi, deyib gülməklərimizi. Amma Əli ilə Abbasın bir onları bir-birinə bağlayan xüsusi bir xüsusi bir idman oyunu, idman növü yox, oyun var. Nərd oyunu. Mən istərdim ki, bunlar tez-tez oynuyorlar və ada udan olur, uduzan olur. İstərdim ki, elə efirdəcə oynasınlar. Biz də çempionat keçirdək. Kim utsa, yenə onun qonağı oluruq. Samirə, sən çox gözəl təklif irəli sürdün. Mən tamamilə səndən razıyam. Belə eləyəsə. Mən utsam. Biz bir yerdə. Əli bizə harda istəyir qonaqlıq verə bilər. Biz harda istəyirik. Əgər Əli utsa, tozda olacaq qonaq. Yəni, əgər ücretsiz məndən sizsə. Başa düşdü. Yəni, sizin boynunuzdadır bu kişinin qonaqlığı. Olsun. Əli. Ay Əli. Sən bilirəm, sən bacarıqlı oğlansan, belə bacarıqlı sənətkarsan, belə deyərdim. Əvvəla, mən çox sağ olun deyirəm, mənim əziz qardaşım, Abbas qardaşıma ki, dəvət eləyib. Sözsüz ki, Abbasın da ətrafında insanlar çoxdur, bizim də hamımızın. Amma bizim həqiqətən də Abbasla bizim dostluğumuz, yoldaşlığımız həm şəxsiyyətinə, həm də sənətinə mənim böyük hörməti var, mənim və Samirə xanımın. Sizi narahat edən məqama da aydınlıq gətirdiyimizə görə, artıq bu iki gözəl sənətkarımız Aşıq Əli və Samirə xanımla birlikdə gəzintimizə davam edə bilərik. Gəlin görək, bibilər nə hazırlayır? Ümumiyyətlə, sizi qonaq eləyəcəklərmi? Xoş gördük sizi, yorulmayasınız. Bura qədər hər şey gözəl getsə də, amma bu gəzintinin də bir əmması oldu. Belə ki, Samirə xanıma olan diqqət bəylərdə yaman qısqanclıq yaratdı. Gizlətməyə çalışsalar da, Aytəkinin canlı bir mahnı ifa edin sözündə bu qısqanclıq baxın özünü necə göstərdi. Gəlin belə eləyək, Samirə xanımı çox istəyirlər, biz gedə bilərik. Qızlar, istəyirsiniz sizin üçün ifa etsinlər, bax. Evdə, çöldə oxumağı tərk etmişik. Samirə, sən başlayırsan, sənən ürəklisi sənsən. Bu məktubu yalan tək, biz tərəfə bir başaq. Bu məktubu yalan tək, biz tərəfə bir başaq. Çiçək çağırır çiçək, çiçək çağırır çiçək. Naz eyləyir gül gülə, gəl gölə gəl, gəl gölə. Gəl gölə gəl, gəl gölə gəl. Dadlı təamları ilə Azərbaycan mətbəxində özünə məxsus yeri olan Gəncə yeməkləri. Hələ bu təamlar saç üstündə bişən Gəncə kətəsi olarsa, qonaqlarla birlikdə hamımızın iştahı açılar. Gəncə kətəsinin dadına söz ola bilməzdi. Elə ona görədir ki, hər kəsin başı yeməyə qarışsa da, ev sahibi bütün qonaqlarına diqqət olmalıdır fikrinə sadiq olan Abbas Bağırov, çəkiliş qrupumuzun əziyyətinə də biganə qalmadı. Baxın, əziyyətə baxın. Görürsünüz, peşəkar buna deyirlər. Doğrudan yağa düşərsən evinizi. Necədir dadı, Əli? Çamaxıda belə kətə var. Çamanın öz yeri, tarın öz yeri. Bulansın. İstənilən bölgədə, siz bu kətənin fərqli-fərqli dadında ala bilərsiniz. Yəni, bura niyə fərqlənir? Mən sizə deyim də. Buranın göy-göyərçisi deyirlər. Xala, bu göy yığılır, burada bir müddət bitirək. Nə dadı? Yolotu, cincilim deyirlər ona. Biz soruşdu. Yoxdur, yox, indi yox. Amma mən bundan qabaq aldığım cincilim idi. Yadınızda, axırıncı səfər alınmam. Hakikət xanım deməz, operatorlara da bir vey yesin. Sadəliyi, səmimiyyəti ilə seçilənlərdən olan əməkdar artist elə özü də bizim zəhmətkeş operatorlarımızın qulluğunda durdu. Deyir, yaz ayları bir yaylaqda olasan.
Narın narın yağış yağa çən gələ. Kəkotunu gül qarışıq yolasan, kef çəkməyə yar yoldaşın tən gələ. Dolça qırmaz bulaqların buzunu, yedizdirər sənə əmlik quzunu, babu kətəkini. Kəm eyləmə bozartmanın duzunu, baxan varmı heç qaşığa, çən gələ, hamımız əllə yeyirik. Hacı kəntin ən ucqar demək olar ki, gülşələrindən birindəyik. Bəli. Abbas deyir ki, siz gəzmədiyiniz, görmədiyiniz yerləri bu günləri sizə gəzdirəcəm. Sağ olsun. Nə deyirik? Biz qonağıq. Bəli, bəli. Açığı mən istədim ki, Göygöl idi. Abbas dedi ki, Göygölü görmüsən, dedim görmüşəm. Dedi, vəssalam, mən sizi görmədiyiniz yerə aparacam. Elə bir yerə ki, orada bütün Gəncəni görəcək. Deyirəm, özü gəlsə yaxşı olaraq, haradadır görəsən? Orada bizi gətirən özü, hanı? Özünə məxsus yumoru olan Abbas Bağırov bu dəfə fərqli bir imicdə qonaqlarımıza sürpriz etdi. Amma elə özünüz demiş, hərə öz sənəti ilə məşğul olsa yaxşıdır. Ay abbasaqlar, ay balam, ay balam, ay balam, zar zar. Getməz gəlin bu bar. Aman, aman, ay aman, aman. Aman, aman, ay aman, aman. Ay qadan alın. Ay qarından, ay balam, ay balam, ay balam, dönən yarın. Tarın tez mazar eylesin, tarın tez mezar eylesin, ay eylesin, ay eylesin, ey derdin ağabey. Sağ ol, ay Aşıq Abbas. Sağ olun, hoş gəlibsiniz bizim Eyla Obaya. Mən sizi çoxdan arzuluyordum sözünüzü. Telefon zəngi var, stadiyamıza Aşıq Abbas'a zəng gəlir. Yəqin işə çağırırlar Abbas'ı. Deməli, hər kəsdə doğrudan da yaxşı deyirlər. Hərənin öz sənəti yaxşıdır. Hərənin öz işi gözəldir. Ona görə də bu işi mən bacarmıram. Hərə öz işindən məşğul olsa yaxşıdır. Sən bahar dolusan, gözəl gəncəmiz. İşıqlısan, nurlusan, gözəl gəncəmiz. Sən bahar dolusan, gözəl gəncəmiz. Nizaminin yurdusan, gözəl gəncəmiz. Hey. Çox gözəldir. Canlı ifalar, gözəl təbiət və təbiətin qoynunda çay süfrəsi. Bu cür gözəl məkanda insanın oxumağa təbi də gələr, dincəlməyə həvəsi də. Təbiətin qüdrəti yaradırdı cənnəti. Təbiətin qüdrətin yaradırdı cənnəti. Görmə bu hikməti, görmə bu hikməti. Hacı kətdənən belə, göy gölə gəl, göy gölə, göy gölə gəl, göy gölə gəl, göy gölə gəl. Baxır, hərdən şimşək nuru çaxır. Billur bulaqlar axır, billur bulaqlar axır. Hey qarışır sən sələ, göy gölə gəl, göy gölə. Gülə gəl, göy gölə gəl, Abbas gülə gəl, aman, aman. Ay, çox sağ olun, var olun, təşəkkür edirəm. Çox sağ olun, səsinizə sağ olun, ürəyinizə sağ olun, maşallah. A, bu təbiətin, gözəl, gözəl bu mənzərədə, bu gözəl təbiətdə, bu gözəl səs. Bir-birini bax tamamlayır. Bu təbiət, bu səs. Bir-birini tamamlayır. Əslində şairə eşq verən, şairə təv verən bu təbiətdir.
Ümumiyyətlə istənilən insan, yəni istər aparıcı olsun, istər müğənni olsun, istər operator olsun, istənilən sahə ilə məşğul olan insan mənəvi güc toplamalıdır. Hansısa bir işi görmək üçün. O iş də ərsiyə gəlməsi üçün və o işin keyfiyyətli olmağı üçün bizə əlbəttə ki, mənəvi güc lazımdır. O mənəvi gücü o demək deyil ki, mən Bakıda ala bilmirəm. Yəni, Gəncədə onu mən daha tez alıram. Niyə? Birincisi, beyin istirahat edir. Yeni fikirləri düşünmək üçün bura mənə təb gətirir. Avansan vaxtlar işlərimiz də çox oldu. Maşallah, konsertlər, belə deyərdik. Çox şükür ki, bizim üçün pandemiya oldu öz yerində, amma son vaxtlar çox sevinç dolu günlər yaşadıq. Bəli. Artıq Qarabağımız, doğma Qarabağımız yəni özümüzündür. Rahat bir şəkildə sizi də o festivallarda gördük, o konsertlərdə gördük. Aşıq Samirəni də, Aşıq Əlini də, Abbası da. Görürəm ki, tez-tez səfərlər var. İnşallah ki, bir neçə müddətdən sonra daha sıx olar. Yəni, bu bizim əlbəttə ki, vəzifə borcumuzdur. Ölkəmizin istənilən anında, istənilən bayramında, istənilən kədərli günündə, hər bir anında biz ölkəmizin, xalqımızın, prezidentimizin yanında olmalıyıq. Çünki biz bu ölkənin vətəndaşıyıq, bu ölkədə böyüyüb başa çatmışıq, bu ölkənin çörəyini yeyirik, bu ölkədə çalışırıq. İlk dəfə mən Şuşaya gedəndə o mənzərəni, o gözəlliyi görəndə ilk növbədə mənim gözümün qabağında, o dağların qarşısında şəhidlər canlanırdı. Çünki onları görməmək, o gözəlliyin arasında onları görməmək mümkün deyil. Yəni, mən o qədər fəxr hissi ilə mən orada dayanırdım. Yəni, bizim orada mərcəsinə döyüşən, öz canını qurban edən, yəni, o cıdır düzündə topxana meşəsinə belə baxanda və onu gözün qabağına gətirəndə ki, hansı bizsiz güclə, hansı bizsiz o ölkəsinə, torpağın olan sevgisi ilə o dərələri aşaraq, qalxaraq, əlləri ilə, heç bir kəndi, yəni, falan belə şeylər yox idi orada. Onu görərək və necə sən oğullarla fəxr eləməyəsən, onların sayəsində bugün biz zəfərimizi yaşayırıq, biz qələbəmizi yaşayırıq. Qırmışıq zəncirinin, zülümün, rəzalətin, qaldırmışız bayrağın bir müstəqil dövlətin. Müstəqil dövlətimiz, ordumuz, qüvvətimiz, canımız, şöhrətimiz, can sənə Üçrəngli bayrağa bürünsün hər kəs Şəhidlər ölməzdir, vətən bölünməz Vur, kaman gir, vur, qisas almağa Əmri Şuşada bayraq sancmağa Əvvəldən dediyimiz kimi, nə qədər də kövrək notlara toxunmaq istəməsək də, amma bu gözəl diyarın heyran edici mənzərəsini gördükcə, bu gözəlliyi bizə yaşanan qəhrəmanlarımızı xatırlamamaq mümkün deyil. Tarix yazan bu qəhrəmanları mahnılarda yaşatmaq isə bizim borcumuzdur deyən əməkdar artist o məşhur ifanı bizim xahişimizlə canlı ifa etdi. Dumanlı dağların başında durdum, dumandan özümə bir xeymə qurdum. Keçdi xəyalımdan öz gözəl yurdum, dumanlar başında Duman göründü, duman göründü. Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar başımda, duman göründü, duman göründü. Bütün şəhidlərimizin ruhu şad olsun. Şəhid olanlarımızın qarşısında baş əyirik. Doğrudan da bax, bəli, şəfa versin. Onların sayəsində artıq biz ürəklə ifalarımızı da edə bilirik, çəklişlərimizi də edə bilirik. Amma bir şey də deyim ki, Əli, artıq uzun illərdir, belə deyərdim. Mən diqqət edirəm ki, Abbasla Əlinin dostluğu davam edir. Abbas da bir məqam da var ki, çox insanlarla dostluq, yox, dostluğunuz həmişə daim olsun. Abbas da çox insanlarla dostluq edə bilər. Amma kimisə ürəklə dəvət etsin evinə, çünki birazdan inşallah burada məhz Abbasgilə yollanacaq. Kiməsə ürəklə desin ki, dur Bakıdan gəl gəncəyə. İnsanlar ilə dostluq elədim, olmadı qədrimi bilənim mənim. Ağlaram bu həyatda bezdikcə mən, hanı göz yaşımı silənim mənim. Bu həyatda çox insanlarla, Abbas da, mən də, Samirə xan da, istər siz də dost oluruq, tanış ola bilirik.
Dost güləndə güləsən, dost yolunda öləsən. O dünyada olsa da, dost çağırsa gələsən. Sağ ol, şair. Sağ ol. Bir məqam da var ki, mən Samirə ilə Abbas'a hər zaman diqqət etmişəm. Abbas Samirəyə bir başqa cür yanaşır. O necə deyirlər, bir doğma bacı kimi, bir necə deyim də ailəsinin, evinin çox yaxını kimi. Yəni mən bunu insanlar kənardan o süni dostluqlarda hiss eləyir. Amma həqiqi dostluqlarda hiss eləyir. Dostam deyən, dostam üzüsüm, dostam deyən çox olar adama. Amma dostluğu qoruyan, dostluğu bacaran, dostluq etməyi bacaran insan nadir hallarda olar. Deməli, mənə sual verəndə, Aytəkin xanım ki, bəs kim olsun qonaqlar? Düşünmədən, dərhal. Dedim ki, bəs Samirə və Əli. Bir halda ki, Gəncəyə gəlmişik, bir halda ki, hər birimiz Abbasın qonağıyıq. Abbas, biz düşünürük ki, bizi tək Hacıkəndə qonaq etməyəcək. Gəl bura, gəl bura. Biz eyni zamanda Abbasgilin, elə bax, Hacıkənddən yollanacağıq. Evlərinə, orada bizi eyni zamanda qarşılayacaq. Çəkilişə başlayandan hər hərəkətə, hər qonağa, hər işə diqqətlə yanaşan əməkdar artistin gözündən bir nüans da qaçmadı. Kənarda durub onları izləyən, narahat etməmək üçün elə kənarda da bu məşhurların şəklini çəkən balaca dostumuz onun gözündən qaçmadı və baxın nə etdi. Oynuyor. Aa, onlar məsələsi. Sonra bizim festivalımız hələ başlayır. Yarış başlayır. Hamınızı dəvət edirəm evimizə. Allahın bizə verdiyi naz nemətlərdən dadaq. Bəli. Sonra biraz da oxumaqlarımızı, biraz mahnılarımızı tamaşaçılar dinləsin. Bu verilişin də bir özəlliyi də var ki, burada səmimiyyət daha çox yer almalıdır. Bala ceyran ne gelirsen, dağı dolana dolana, ne çekirsen rengimden, dağı dolana dolana. Bala ceyran ne gelirsen, dağı dolana dolana, ne çekirsen rengimden, dağı dolana dolana, dağı dolana dolana, dağı dolana dolana, dağı dolana dolana. Bir kimsə dərdimi bilməz, anladı göz yaşım sinəm. Mən dünyam körüldüm mən, sağ dolana dolana. Mən dönürəm körüldüm mən, sağ dolana dolana. Sağ dolana dolana, sağ dolana dolana. Sağ dolana dolana, sağ dolana dolana. Sasız bir gel yola, bir bahçamda məni yoxla. Ay sasız bir gel yola, bir bahçamda məni yoxla. Bahçamızda dəşəm ama, sağ dolana dolana. Bahçamızda dəşəm ama, sağ dolana dolana. Sağ dolana dolana. Ağ dolana dolana, əzinəm ey dağdana var, bəhərsizə də balam bağdana var, ey. Əzizim dağdana var, bəhərsiz bağdana var, ey el xəyallı könlüm, samirəsiz dağdana var, əman, əman.
qədər gəzinti kifayət edər. İndi isə Abbas bəy, sizin süfrənizin başına yığışmaq vaxtı çatıb. Səhərdən qonaqlar üçün gördüyünüz hazırlığın nəticəsinə baxmaq vaxtıdır. Keçin, xoş gəlmişik. Xoş günlərə gələk. Bəh. Gözəl, samavarı artıq hazır eləmişsən də, ay Abbas. Bilirsən ki, hazırlıq işləri görülüb. Belə qonaqları Gəncəli qapısına gəlmişik ya. Allah bərəkət versin. Belə qonaqları necə qarşılayaqlar? Bəli. Yüksək. Maşallah. Xoş gəlmisiniz. Buyurun. Əli, samavarı özün hazırlayacaqsan. Ey ona bax. Ay almışam, siləlim yoxdur. Bir dərdə düşmüşəm, bilənim yoxdur. Gedənim gedirdi, gələnim yoxdur. Ana bu yanarım niyə gəlməz oldu? Açdıqca dağları görünməz oldu. Ana bu yarım niyə gəlməz oldu? Açdıqca dağları görünməz oldu. Ay nə gözəl. Abbas həmişə qapın bax belə xeyir işlər üçün açılsın inşallah. İnşallah. Nə xoş ki, bu günləri sənin evində, sənin dostlarınla bərabərik. Ötən dəfə də, nəinki ötən dəfə, ümumiyyətlə artıq 30 ildən çoxdur. Mən çox dəyər verdiyim, özümə yaxın əz bildiyim bir insanla burada əyləşib. Onu da mən təqdim edim. Elxan Fərzəliyev, mənim uşaqlıq dostum. Yəni, bizim yaş fərqimiz var. Yəni, nəyə görə yaş fərqimiz var? Mən Elxan müəllimin elə gözünün önündə, gözü qabağında böyümüş. Yəni, mənim uşaqlığımı yəni, dərk eləyəndən bu insanı görmüşəm, belə deyim. Çox etibarlı, sadiq və bu evin də elə bir sakindir. Elxan müəllim, sizi xoş gördük. Nə xoş ki, biz Gəncəyə gələndə bilirik ki, bizi qarşılayacaq Abbasla bərabər siz varsınız. Bilirəm ki, Abbasa dəstəksiz, köməksiz. Həmişə siz gələsiniz, xoş gəlmişsiniz Gəncə elinə, obasına. Həmişə xeyir işlərə, yaxşı günlərə gələsiniz. Amin inşallah. İnşallah. Amin inşallah. Dostlarla da xoş oldu. Əli də, Samirə də. Samirə də. Aytəkin xanım, siz də xoş gəlmişsiniz. Yəni, var ol Abbas. Bu da sizin Gəncədəki bir eviniz. Var olasın. Nə zaman bura gəlsəz, biləsiniz ki, yəni bu evin qapıları hər zaman sizin üçün açıqdır. Bu zəhmətlə, böyük zəhmətlə, əziyyətlə tikilən bir evdir. Hansı ki, məsəl üçün, artıq 27-ci ilə keçir ki, mən bu sənətə xidmət edirəm. Mənə elə gəlir ki, bu hər birimiz üçün bu 27 il ərzində bu əziyyətlə başa gələn evə mənə elə gəlir, bizim hamımız layiq. Bəli, ötən dəfə dəyərli sənətkarımız Flora xanım da onu qeyd etdi ki, yəni, biz bunu illərlə, pillə-pillə, əziyyətlə əldə etmişik. Əlbəttə ki, var olun, Allah əziyyətinizi heç zaman yerdə qoymasın. Doğrudan da bizə xoşdur. Çox sağ ol ki, bizi hər zaman ürəklə Gəncədə qarşılayırsan. Maşallah, bizim Azərbaycan xalqı o qədər qonaqpərvərdir ki, xüsusilə də bizim rayonlarımızda yaşayan insanlar, ələxüsus, onlar da belə deyirik, qonaq gələndə mütləq süfrə bol olmalıdır, hə? Adətdəndir. Bütün bölgələrimiz, özə hər bölgə öz mətbəxinin öz şah əsərini ortaya çıxardır. Abbas, maşallah, bugün 1-4, 2-4, növbə-növ yeməklər. Amma bir şey deyim, tək tamaşaçılar da bilsin ki, tək çəkiliş üçün deyil. Abbas bəyin istənilən anda, istənilən vaxt qapısını döyürsən, evinin ən əziz nemətini çıxardar dostuna, qonağına, qardaşına belə verər, yəni ki, canla, başla, qulluğunda durar adamın. Bütün Azərbaycan xalqının, istənilən insanın imkanlarını istədiyi qədər etsin və ruzi, naz-neymətlər süfrənizdə hər zaman bol olsun. Mən istəyirəm ki, elə vaxt itirmədən, zaman itirmədən biz ifalarımızı, gözəl müziklər, gözəl müziklərimiz. Evdə bir çalçağır eləyək ki, davamlı olsun. Əli, elə bəlkə səndə başlayaq. Mahnını da Abbas etsin, hansı mahnını oxuyacaq? Hansı mahnını oxuyacaq? Sən bilirsən, hansı mahnını oxumalısın. Nazı yandırdı. Əslində o Nazı yandırdı repertuarı. Bizim Allah rəhmət eləsin, böyük aşığımız, böyük üstadımız, dədə Mirzə Bilaldan, yəni sözlər onundur, musiqisi də onundur. Və onu mən artıq özümküləşdirib təqdim edirəm. Sağ olsun Abbas qardaşım, artıq Abbasın ifasında onu daha çox izləyirlər. Bəli, mən şənliklərində. Nə olar, bir bənd bir yerdə oxuyun, sonra Əli tək oxusun.
Məni bir qələm qaşının, məni bir qələm qaşının nazı yandırdı, yandırdı, nazı yandırdı, yandırdı. Çeyni xurmayı sasının, çeyni xurmayı sasının. Nazı yandırdı, yandırdı, nazı yandırdı, yandırdı, nazı yandırdı, yandırdı, nazı yandırdı, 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 yandırdı. Etdi, biz də rəqs etdik. Bu ifada rəqs etməmək qeyri-mümkündür. Əl çox sağ ol. Ürəyinə sağ ol. Mənim istedadlı, gözəl sənətkar qardaşım. Çox sağ ol. Bəli, mən istəyirəm vaxt itirmədən. Keçək mənim ifa. Bəli, ifa. Gəl Samirə xanımın ifadə. Gəl, gəl, qara göz, bala, qara göz, bala. Tez gəl, qara göz, qara göz, bala. Gəl, gəl, qara göz, bala, qara göz, bala. Gəl, qara göz, qara göz bala. Gəl gedək dağ başına. Gəl gedək dağ başına. Gəl, gəl, qara göz, qara göz bala. Bəs məni çək qaşına. Tez gəl, qara göz, qara göz bala. Gəl, gəl, qara göz, bala, qara göz bala. Eşqimin əzəl, qara göz bala. Gəl, gəl, qara göz, bala, qara göz. Eşkimin əzəl, ya qara göz bala.
siz kimin ifalarını daha çox dinləyirsiniz, izləyirsiniz? Mən ən çox, mən belə xalq musiqilərlə bu asıram. Deməli, belə. Muğamal bu asıram. Belə də. Elxan müəllimi. Əslində, o da belə kamera qarşısında danışmağı çox sevmir. Elxan müəllimin çox gözəl musiqi zövqü var. Çox gözəl musiqiləri dinləyir. Özü musiqi ilə yəni məşğul olub, yəni musiqiçi olub və musiqidən də çox yaxşı anlayışı var. Çox gözəl, özü çox anlayışı var ki, səndən dostum. Yox, anlayışı var ki, mən ondan dostum. O qədər müğənni var, Gəncədə də, Bakıda da, o qədər müğənnilər var, o qədər tanımışlar var. Yəni, sən əqi mənada, sözün əsr mənasında sənətkarsın. Çox sağ ol. Yəni, öz janrında, öz yolunda, yəni Abbas olaraq Abbasdır da. Abbas, səndən gözəl bir ifa işidək. Bizimlə bərabər tamaşaçılar da səbirsizliklə gözləyir. Bu gözəl səsdən sonra, bu gözəl musiqilərdən sonra... Daha gözəl səs gəlsin. Əslində, mən oxumaq istəmirdim. Çünki mən zövq aldım bu gözəl nəğmələrdən, bu gözəl musiqilərdən, bu gözəl ifalardan. Amma... Eyviyyəm, mən də sizin istəyinizlə bir Gəncəyə aid Aygün Səmədzadə bəstəsini ifa edim və bir daha təşəkkür edirəm sizə. Çox sağ olun. Azərbaycanın şah damarsan, qurucu ilhamdan sən güc alırsan, sənət dünyamsan, xan ocağımsan, təbiyyətin tacısan Gəncə. Fəvvarələr göyə nəğmə ucaldı, İlhamlı ürəklər qurub yaradı. Göy görün kəpəzin səndən ruh alır, Əfsanələr şəhər qədim Gəncə. Adın məğrur başın uca, Çinarların göl boyunca. Özün cavan, yaşın qoca, Ölkənin baharsan Gəncə. Səsin, tarixdir hər ilin, hər ayın sənin Sözdən ucalıbdır sarayın səni Nizaminin yurdusan Gəncə Yenilməzlik sənin qanında yaşar Mərdlik torpağının suyundan daşar Qurucu ilhamla min uğur yaşa Kümarda qocalıq sənə yaraşır Abbas, çox sağ ol. İfaya görə də, bu gözəl süfrəyə görə də. Biz səni doğrudan da sevirik. Gözəl Gəncənin üstündə də gözələr. Bəli, niyə Abbası biz, necə deyim, televiziya işçiləri, jurnalistlər sevir? Bir də ona görə ki, Abbasın çox yaxşı ürəyi var, qəlbi var. Çox sağ ol, var o. Amma yadınızdadırsa, mənim yadımdan çıxmayıb, ha. Orada Hacıkənddə bir söz vermişdi. Əli, utsaq nə olacaqdı Samirə? Abbas utsaydı, biz Tovuzda. Tovuzda, Samirə xanım mənim tərəfdə deyənə, Tovuza perivod edirik, yəni keçiririk qonaqlığımızı. Amma
Əli udusa, Şamaxıda bizdə bir gözəl qonaq. Aha, gəlir onda. Bax, o məsələyə keçək. Görək yarışa. O yarışmaya başlayaq. Görək kim udacaq, kim udacaq. Oyun başladı. Görək kim udacaq, kim udacaq. Kamerada çəkin yana. Abbas, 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 Abbas. İkiniz də mətələ. Bəli, bəli, bəli. Sonunda tamaşaçılar biləcək ki, biz Doğuza gedirik, yoxsa Şamaxıya. Oyunda kim uduzdu, kim uddu? Peşimanım kim olacaq, bilmirəm. Təvzə. Qalib də müəyyənləşdi. Növbəti gedəcəyimiz ünvanda. Amma öz aramızdır ya. Xanımlar, aşıq əlini yaman təklədiniz ha. Hamınız Abbas deyə fanatlıq edəndə bilmədiniz ki, əlinin də intiqamı ağır olacaq. Amma bu oyun dostluq oyunu olduğu üçün elə dostluq da qalib gəldi. Odur ki, elə bu dostlarla da gözəl bir çay süfrəsi arxasında bugünkü verilişimizi bitirmək vaxtıdır. Amma sağollaşmazdan əvvəl qonaqlarına və çəkiliş qrupumuza həddən artıq diqqəti ilə fərqlənən Abbas Bağırovun sizə yenə də sürprizi var. Əli, bu sənin payın. Ay, çox sağ olun. Bu da sənin qonaqlığın. Bu... Sizin payınız. Bu da sizin payınız. 3 saat bundan qabaq pişib. 3 saat bundan qabaq pişib. Bu anamın adından sizə pay oldu. Və anam da xahiş elədi məndən. Dedi, evdə olanda mən əkdiyim ekskluziv rəngdə olan liliya gülləri var. Onun birini sizə, birini sizə mən hədiyə eləyəcəm. Ay da bizə baxır, siz də bizə baxırsınız, biz də sizə baxırıq. İndi kameraları söndürürük, sizdən sağollaşırıq. İnşallah Aytəkin xanımla gələn görüşlər edək. Artıq Abbas sağollaşdı, çox sağ ol. Abbas, təşəkkür edirik. Bilirik ki, gəncəlilər bax belə qonaqpərvər olur. Bu günləri onun bir daha şahidi olduq. Sənət dostlarımıza təşəkkür edirik, çox sağ olun, var olun. Dəyərli tamaşaçılar, biz bu günləri Respublikamızın əməkdar artisti Abbas Bağırovun Gəncədə evində, ailəsində qonaq olduq. Sağ olun. Sənətkarı insanlara sevdirən onun sadəliyi, səmimiyyəti və özünü onlardan biri kimi görməsidir. Gənc, amma o hörməti, o sevgini artıqlaması ilə qazanan əməkdar artist Abbas Bağırov. Bugün bu torpaqda, bu diyarda olmaq hamımız üçün xoş oldu. Əminik ki, bu xoş əhval ruhiyyəni siz tamaşaçılara da ötürə bildik. Yeni ünvandan sizə salam gətirənə dək özünüzü və doğmalarınızı qoruyun.